Assalamu alaykum ve rahmetullah. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Kasım el Mustafa Muhammed. Ve ala ahli beytihi tayyibin tahirin el masumin el mukarramin usikum ve nefsi bi takvallah. Hammam hutbesinin şerhini devam ettiririk. Qeyd etdiyimiz kimi Hazreti Ali aleyhisselam Hammam hutbesində takvalı insanların fəzilətləri haqqında danışır. Bu xütbə Həmmam adı ilə ona görə məşhur olub ki, bu xütbənin söylənilməsini Həzrət Əlidən Həmmam adlı bir səhabə istəyir və xütbə yarımçıq qalır, çünki müəyyən bir yerində Həmmam dünyasını dəyişir sözün təsirindən. Bu xütbənin bütün hədislər içində xüsusi bir məqamı var, özünə məxsus bir yeri var. Çox təsirli bir xütbədir. Bir-bir təqva əhlinin fəzilətlərini sadalayır, gəlir bu yerə çatır ki, buyurur, Ənfusuhum afifə, buyurur, onlar iffətlidirlər. Onların canlarında iffət var. İffət nədir? Keçən dəfə dedi, insanın maddi aşağı dərəcəli təmayüllərinə, meyllərinə mane olan bir mexanizmdir, daxili mexanizmdir. İffət elə bir xüsusiyyətdir ki, insana imkan verir, rahat şəkildə nəfsi ilə mübarizə aparsın, rahat şəkildə nəfsani ləzzətdən imtina eləsin, çox mübarizə aparmadan, rahat və ləzzətli şəkildə öz istəklərindən imtina eləməyi təmin edən bir xüsusiyyətdir. Ağırlıq qaldıranlar, məsələn, böyük bir ağır bir şey həzlə, ləzzətlə, rahat şəkildə qaldırırsa, adi adam üçün bu istirabdır. İffət də belə bir xüsusiyyətdir. Bəzi insanlar üçün şəhvani deyəndə keçən dəfə dedi, şəhvani cinsi ləzzətlə məhdudlaşmır. Şəhvani ləzzət hədislərdə deyildiyi də bütün aşağı dərəcəli ləzzətlər nəzərdə tutulur. Şəhvani deyəndə bu nəzərdə tutulur. Bəziləri üçün onun ləzzəti çoxdursa, bəziləri onunla mübarizə aparanda daha çox ləzzət alır. Ləzzətin özündən çox ləzzətdən imtina eləməkdən ləzzət alır. Bu bir bəzi insanlarda olan xüsusiyyətdir. Bu iffətli insanlara xas xüsusiyyətdir. İffətli insanlar ləzzətlərdən rahat keçə bilirlər və ləzzətin özündən çox imtinadan ləzzət alırlar. Qarınqulu adam yeməkdən ləzzət alırsa, iffətli adam yeməyin çoxluğundan imtina eləməkdən. Bunun ləzzəti daha çoxdur. İffətli insanlar mübarizədən ləzzət alır, zövq alır. Ləzzətlə müqavimət göstərə bilir hər hansı bir təmayüllərinə. Məsələn, şücaətli adam döyüş meydanında üzü gül açır. Belə deyək, Həzrət Əli üçün deyirlər ki, döyüş meydanlarında aslan kimi meydana girəndə üzündə bir məmnunluq ifadəsi var idi. Çünki dəyərləri müdafiə edirdi. Qorxaq da döyüşə girə bilər, qalib də ola bilər müəyyən səbəblərdən. Amma döyüşmək, qalib olmaq şücaət əlaməti deyil.
Eləcə də hər bir insan istəyinə mübarizə apara bilər, meyllərlə mübarizə apara bilər. Qalib də gələ bilər bəzən, amma məlum deyil, hər istəyinə mübarizə aparan və qalib gələn insan iffətli adamdır. Bəzən çox çətin mübarizə aparır, gözü o meyllərində qalır, hardasa sonra axsıyır. İffətli insan məmnunluqla mübarizə aparır, qətiyyətlə mübarizə aparır və rahatda qələbə çalır. Hədisdə var ki, əl-iffətu təzəifu şəhvat ya təzəifu şəhvə. Buyurur ki, iffət şəhvəti zəiflədir. İstəyirəm bu hədisi izah edeyim sizin üçün. Bir qaydanı yadınızda saxlayın ki, insan daxilində həmişə bir istək başqa istəklə üz-üzə dayanır. İnsan daxilində həmişə bir istək digər istəyi zəiflədə bilir. Bir meyl digər meyli zəiflədə bilir. O ki, deyirləri, ağılla hisslər arasında mübarizə bu yanlış bir fikirdir. Ağılın dava eləmək, meyllə mübarizə aparmaq gücü yoxdur. Ağıl heç nəyə mübarizə aparmır ümumiyyətlə. Ağıl sadəcə göstərir, münsif rolunu oynayır. Ağıl deyir, bu düzdür, bu səhvdir və dayanır kənarda. Ağılın gücü yoxdur meyllə mübarizə aparsın, istəklə mübarizə aparsın. Həmişə istəklər toqquşur içimizdə. Bu barədə keçmişdə ətraflı danışmışam. Nəfslə mübarizə deyildikdə əslində nəfsin nəfslə mübarizəsindən söhbət gedir həmişə. Keçən dəfə məsələn bu misalı çəkmişəm bir dəfə yadınızdadırsa. Deyir ki, məsələn dərman acıdır, qəbul eləmək istəmirəm. Acıdır da acılığı insan sevmir. Deyir ki, ağlım mənə deyir deyə ki, dərmanı iç. Burada ağlım istəyimə qələbə çalır, mən dərmanı içirəm. Cavab budur ki, səhv yanaşmadır bu. Ağlın gücü yoxdur. Ağıl sadəcə deyir ki, bu dərmanı içmək lazımdır və kənarda dayanır. Bəs nə qələbə çalır o acılıq hissinə? Sağlam olmaq istəyi. Sağlam olmaq istəyi ilə acılığı sevməmək toqquşur içində və sən bir istəklə digərinə qələbə çalırsan. Meyl meylə qələbə çalır, istək istəyə qələbə çalır. İnsan sağlam olmaq istəyir deyə o dərman içir. Fikir verirsiniz, uşaq içmək istəmir. Nə üçün? Çünki anlamır, başa düşmür əvvəl, ağlı ora qədər işləmir ki, sağlamlıq, xəstəlik bunları başa düşmür. Ona görə də onu qəbul etməkdən imtina eləyir. Sağlamlığı çox istəyən adam isə ümumiyyətlə daha ləzzətlə içir. Bəzi adam var, canın üstündə əsir. Sağlamlıq onun üçün çox önəmlidir. O deyir, gətir o acı dərmanlardan içim. Xoş deyir ki, yesin dərmanları, var elə adamlar. O qədər sağlamlığı çox önəmlidir onun üçün, acılıq artıq hiss eləmir. İffət belə bir şeydir. İffət, belə deyək, İstəklərə qələbə çalmağı bu şəkildə asanlaşdırır və heç meyllərin ləzzəti də yoxdur iffətli adam üçün. Sağlamlıq istəyi az olanda içir dərmanı deyir, zəhər idi. Bir il danışır onun məsələn acılığından, onun istirabından. Amma çox qayğısına qalan insan olsa, ağıllı adamdırsa, hisslərini ağlı ilə tənzimləməyi bacarırsa, acı dərmanı rahatlıqla qəbul eləyir. Sözün qısası o kəslər ki, iffətlidir, ki, görün nə qədər mühüm xüsusiyyətdir ki, müttəqilərin, təqvalıların sifətidir. İffətli adamlar mübarizəni rahat aparır və meyldən çox da mübarizə aparmadan imtina edirlər və mübarizənin özündən ləzzət alırlar, zövq alırlar. İffətli adam pəhrizkarlıqdan ləzzət alır. Keçən dəfə bir söz dedik. Niyə bu adamlar ümumiyyətlə çəkinir nədənsə? Günahdan, meyildən, istəkdən niyə çəkinir? Səbəb nədir? Pəhrizkarlığın səbəbi nədir? Cavab verdi ki, çünki səviyyəsiz görürlər o işləri. Özlərinə yaraşdırmırlar. Səviyyələrinə yaraşdırmırlar bəzi şeyləri. Bu çox mühüm xüsusiyyətdir insanda. Hökmən cəhənnəm mövzusunu ortaya gətirəndən sonra adam gərək çəkinməsin. Bəzi işlər var ki, insan öz ləyaqətinə, öz səviyyəsinə, kimliyinə, mənliyinə yaraşdırmamalıdır. Bir yeməyə əl uzatmır ona təklif olunmayınca. Hələ mənim deyil bu, yiyəsi məlum deyil.
Elə görən kimi əlini tez uzatmır. İffət sahibidir, biraz səviyyə gözləyir, öz səviyyəsini özünün yanında gözləyir. Bir küçədən gedəndə gözünə nəzarət edir, baxmır, özünə yaraşdırmır ki, başqasının namusudur. Hətta ləkələnmiş namus olsa da sən niyə ləkəlirsən? Sən niyə o işə şərik olursan? Məsələn, kəbin var dinimizdə. Kəbin nədir? Kəbin yəni adama yaraşan münasibət iki insan arasında. Legitim münasibət. Allahın xeyir duası olan münasibət. Bu bir səviyyəli insanlar üçün yazılmış qanunlardır. Adamın səviyyəsi, şəxsiyyəti yoxdursa din lazım deyil ona. O, qəbul eləməyəcək onu. Hər hökmə bir şey çıxardıb deyəcək. Belə deyə də, el dilində desə, bir mız qoyacaq. Səviyyəli insan başa düşür ki, bu mənim şəxsiyyətimin keşiyində dayanmaq üçün din göndərilib. Şəxsiyyətimə yaraşan işləri tənzimləsin, mənə göstərsin. Quran deyir, öz səviyyəvi bil. Quran ayələrinə baxın. Allahın danışıq tərzi budur ki, öz səviyyəvi bil, öz şəxsiyyətini qoru. Sən insansan, şəxsiyyətsən. Hicab qadınlar üçün bu deməkdir. Hicab qadın üçün deyir ki, özün dərəcəsini müəyyən elə və əl çatan olma, baxış dilənmə, həd qoy. Mən keçən dəfə dedim, bir daha deyirəm. Deyirlər, hicab məhdudiyyətdir qadınlara, məntiq başqadır. Hicab qadının kişiyə tədbiq elədiyi məhdudiyyətdir. Qadın icazə verir ki, bu həddəcən sənin gözlüyə icazə verirəm məni görəsən. Bunu qadın təyin edir bu həddi. Bu, qadına öz səviyyəsini anlatmaq üçündür. Qadının səviyyəsindən doğan bir hökmdür. Olmazın mənası budur ki, Quranda deyir, olmaz. Olmaz, tərcümə ilə belə, bütün olmazlar yanında özüm qeyd edir, yəni mənə yaraşmır. Olmaz bu deməkdir. Olmaz, yəni sənə yaraşmır. Olar, elə, yəni sənə bu yaraşır. Budur, hökmlərin fəlsəfəsi budur. Haramun aleykum, fəçtənibuhu, çəkinin bundan, sizin üçün haram oldu. Məsələn, bu sözlər ki, gəlir, mənası budur ki, sizə yaraşmır. Özünüzə bunu yaraşdırmayın. Dinin mənası nədir? Dinin bir təfsiri də belə ola bilər ki, din yəni səviyyəvi qorur, şəxsiyyətivi qorur. Din yəni bu. Din bundan ötürüdür. Şəxsiyyətin cızıqlarını müəyyən etmək üçündür. İffətli adam kimdir? İffətli adam səviyyəsini saxlayan adamdır. Vəssalam. Təkəbbürlü adam yox, özünə hörmət eləyən adam. Öz səviyyəsini saxlayan adam. İffət hissi nə qədər güclü olsa insanda, bir o qədər günahdan keçmək ləzzətli olur insan üçün. İffət ağılla əlaqəlidir. Ağıl insana başına alır ki, bu sənə yaraşmır, iffət doğulur. Adamın gərək ağlı çatsın ki, səviyyəli yaşasın, ağlı çatsın. Mən aqələ affə, hədisdə var. Kim ağıllı olsa iffətli olar. İffətin şərti ağıldır. Ləzzət səviyyəsiz olduqca insan özünü alçaldır. Bilirsiniz? Nə qədər aşağı səviyyəli ləzzətlərə məşğuldursa, o insanın şəninin aşağı salır. İnsanı zəlil eləyir. Ona görə bəzi dövlətlər, dünyanı idarə eləmək iddiasında olan dövlətlər, deyir ki, fəsad yayır. Son məqsəd nədir? Fəsad yaydıqda insan zəlil olur. Fəsada məşğul olan insan zəlil olur, şəxsiyyətini itirir. Şəxsiyyətini itirmiş insanla da nə istəsən eləyə bilərsən. Nə istəsən eləyə bilərsən. Ona görə də əvvəl şəxsiyyətini alır bir xalqın fəsadla. Sonra başlayır o xalqın gəncləri kimliyindən imtina eləyir. Çünki itirir də fəsad zəiflədir şəxsiyyəti. Səviyyəni aşağı salır, alçaldır, zəlil eləyir. Zəlil eləyəndən sonra öz kimliyini sənə təqdim eləyir. Sən əriyib məhv olursan, gedirsən onun içində. İffətsizliyin nəticəsi bu olur. Mən sizə bir söz deyim qulağınıza, hətta bəzi ölkələrdə nizam-intizama riayət edirlər, səbəbi qorxaqlıqdır.
Biz də o nizam intizamı tərif edirik. Cərimə qorxusundan, cəza qorxusundan, o nizam intizamdakı qorxudan doğur, lənət olsun o nizam intizama. Ona görə deyirəm, hərdən biz pislikləri yoxa yaxşılıqlarını tənqid etməliyik. Yaxşılıqlarını hədəfə almalıyıq. Yadınızdadır Həzrət Əlinin sözü, Usikuma bittəqvəllah və nəzmə əmrikum. İmam Əsənlə İmam Hüseynə vəsiyyətində deyir, sizə təqvalı olmağı və nizamlı olmağı tövsiyə edirəm. Necə, nə deməkdir bu? Yəni, qüdrət səbəbindən, şəxsiyyət səbəbindən nizamlı olun, qorxu səbəbindən yox. İki insan nizamlıdır, ikisi də işə vaxtında gəlir, elə. Biz deyirik ki, əsas budur ki, dünyəvi sistem bunu deyir ki, əsas budur ki, vaxtında gəlir işinə. Mənim nəyimə lazım, nə üçün gəlir? Dindiyi yox. Bu qorxur ki, müdür bunun üstündə qışqıracaq. Qorxur. Qorxur maaşından tutacaqlar, yoxsa özünə icazə vermir ki, heç kəs heç nə deməsə də, özünə icazə vermir ki, mən niyə görə gecikməliyəm? Özünə sığışdırmır. Bu ikisinin ciddi fərqi var. Ciddi fərqi var. Adam var qüdrət səbəbindən, izzət səbəbindən, iffət səbəbindən nizamlıdır, adam var zəiflik səbəbindən nizamlıdır. Eyni nizamdır, iki fərqli yolla gəlir insanlar o nizama. Adam var ona görə nizamlıdır ki, nizamsızlığı özünə yaraşdırmır, şəxsiyyətinə yaraşdırmır. Gecikməyi, gec gəlməyi, məsələn, belə də nizamsız yaşamaq şəxsiyyətə zərbə vurur axı. Şəxsiyyətə zərbə vurur. Punktuallıq, dəqiq vaxtında hər işi görmək özü bir şəxsiyyət göstəricisidir, meyyarıdır. Ona görə də hər nizam gördüyünü tərifləmə ki, bura nizamlıdır, nə üçün nizamlıdır, gəlin dəqiqləşdirək. Sistemin belə deyək, təməlində nə dayanır, nələr vadar edib bu insanların nizamlı olmağa? Dinin çətinliyi bir söz nədədir? İş niyə ləng gedir? Dinin işi ona görə ləng gedir başqalarından. Dinin işi ona görə ləng gedir ki, bütün bu məsələləri daxildən tənzimləmə mexanizmləri təklif eləyir. O da ki, vaxt aparır, uzun çəkir. Din insana maksimum dəyər verir. Din deyir ki, qanun qorxusundan nizamlı olan cəmiyyət hörmətə layiq deyil. Obru da deyir ki, qanun qorxusundan olmasa üz versən astar istəyəcək. Dinin işi burada çətinə düşür. Əli ilə Muaviyənin işini müqayisə eləyəndə, Əli əleyhissalamın işi ona görə çətindir ki, qarşısındakılara şəxsiyyət verir. İstəyir içdən gəlsin, başının üstə diyanıb qolu zorulluqla, yaxud şirinlikləndirməklə, əsir eləməklə özünə tərəf çəkmir. Obrusu üçün hər vasitə məqbuldur. Nə üçün? Çünki qabaqdakısına hörmət eləmir o. Hörmət qoymur. Onun üçün onun şəxsiyyəti yoxdur. O deyir, hər vasitə ilə olur olsun, nə olur olsun, səni tapdalayım da mən deyən elə. Gedir ona ətrafında, deyir, görmürsən, deyir, bir ordu ilə gəlirəm üstüvə ki, cümə namazını çərşənbə günü qılanlardı. Vay, cümə namazını çərşənbə günü qılan insanların halına. Ki bu, bilirsiniz, nəticədə rəzilliyin nəticəsidir, şəxsiyyətsizliyin nəticəsidir. Bu şəkildə deyir, bu insanları özünə tərəf çəkir. İffətli adam səviyyəli insandır, şəxsiyyətli insandır. Hər ləzzəti özünə yaraşdırmır, özünə bilirsiniz, şəxsiyyətinə həd qoyur. Bu günlər Həzrət Zeynəbin günləridir də, əsrlərin günləridir. Həzrət Zeynəb bu günlərdə ac uşaqlarla yol gedir. Uşaqların həmişə susuzluğundan danışırıq Aşura günü. Aclıqlarından danışılmır, çox çətin idi. Yəni, uşaq, hamımızın evimizdə uşaq var da, təsəvvür edin ki, ac ola, susuz ola. İndi susuzluqları aradan getmişdi, amma bu günlərdə acdı uşaqlar. Amma yemək pişirirlər qabaqlarında, özləri ləzzətli yeməklər pişirib, yiyirlər, uşaqlar acdır. Heç nə yoxdur yeməyə. Ən ləziz yeməklərin qoxusu onların burnuna dəyir, yiyə bilmirlər, yemək verən yoxdur.
çox çətin vəziyyətdədir, yol gedirlər. Belə bir vəziyyətdə Kufədə bəzi adamlar sədəqə gətirirdilər verməyə. Elə ki, xanım Zeynəb gördü, sədəqə gətirdilər. Elə bir vəziyyətdə ki, uşaqlar aclıqdan az qalır, həlak olsun. Elə də mərhəmətli bir xanım oradan işarə elədi ki, heç bir üz əl-özü onlara vurmayın. Həl əta əhlinə aləmdə yaraşmaz sədəqə. Üzüyün verdi namaz üstə atan müstəhəqə. Bizim şəhnimizdən aşağıdır. İffətin zirvəsidir bu. Acından ölərik, bizə yaraşmayan tərzdə bizə yemək gətirilib, ona əlimizi uzatmarıq. Çünki bizim şəhnimizə yaraşmır, bizim səviyyəmizə yaraşmır bu. Acından ölür hər şeyi yemir. O hara, bir balaca, belə deyək də, çətinliyə düşən kimi haram tikəni götürüb yiyən adam hara. Heç burada haramdan söhbət getmir, burada onların şəhnindən, izzətindən, şəxsiyyətindən söhbət gedir. Xanım Zeynəbin xütbələrinə baxın, bütün tarixçilər qeyd edir ki, İffət qarışıq şücaət var idi Həzrəti Zeynəbin xütbəsində, xütbələrində. Səviyyəsinə bax Həzrəti Zeynəbin necə vüqarla, izzətlə dayanır. Hətta çıxışlarına baxırsan qəribə bir şeydir. O qədər ki, sinəsinə dağ çəkilib, atifi səhnələri görməsən, deyərsən ki, şəhadətinə də İmam Hüseynin belə bir qədər başqa cür yanaşır o xütbələrdə. Deyir, şəhadət bizim üçün təəccüblü deyil. Bizim elə işimiz şəhid olmaqdır. Bizim ailəmizin şərafəti bundadır. Ona da bir qədər, İmam Hüseynin şəhadətinə də bir qədər o qədər dözümlü yanaşır ki, nəuzubillah bəziləri elə bilər ki, eytinasızdır hətta yəni. Bu baxışdan baxandı. Hərçənd ki, bazı kimi, imamını sevən bir adam kimi qəlbinə dağ çəkilir. Amma İffətin səviyyəsinə bax, o qədər izzətlidir. Bir mara eytu illa cəmila. Mən gözəlliyi gördüm, mənə tənə vurma. Şəhadət deyib bizim adətimizdir. Şəhid olmaq bizim adətimizdir. Bizim uşaqlar doğulandan şəhadət arzusu ilə yaşayır, şəhid olmaq eşqi ilə yaşayır. Yezidə qarşı necə eytinasız yanaşır. Heç elə bil adam görmür gözünün qabağında. Vaxtınız olsa xütbələri oxuyun. Həm Kufədəki xütbəni, həm İbn Ziyadın məclisində, həm Yezidin məclisində. Mən bir dəfə bir hissəsini şərh eləmişəm burada. Başdan ayağa izzətdir, başdan ayağa iffətdir, şərafətdir. Deyir Allaha həmd olsun İbn Ziyad deyir. Xanım Zeynəb daxil olan kimi, qalib sən ged otur yerində də məğrur otur. Yox, bir söz içdən görürlər axı rəzildilər. Artıq Zeynəb ora daxil olanda görür ki, bu məğlubdur. Əsir qolları bağlı bir qadın tək başına bunlara qələbə çalıb. Kufədə artıq sözünü də danışıb, daxil olur, deyir, baxır, deyir, Allaha həmd olsun ki, yalancı oğlu yalancını İmam Hüseynə deyir. Yalancı oğlu yalancını öldürməklə onu rüsva elədi və bizi əziz elədi. Belə bir söz deyir Həzrəti Zeynəb. Baxır deyir, innəmə yəftəzihul facir və yəqzibul fasiq və hum qeyruna səkilətkə ummukə yəbnə mərcanə. Deyir, fasiq rüsvay olar. Facir rüsvay olar, fasiq yalan danışar və o biz deyilik, anam matəmində ağlasın, ay mərcanənin oğlu. Mərcanə onun üzr istəyən pozğun anasının adı idi. Orada Həzrəti Zeynəb məhz bu ifadəni işlədir. Deyir, azğın adam rüsvay olar. Fasiq adam yalan danışar ki, o biz deyilik, ay mərcanənin oğlu. Bilirsiniz necə deyir, nərə çəkməyə başlayır. Aciz adamın fəryadıdır. Qolu bağlı qadının iffətinə, izzətinə, şərafətinə baxın. İffətin nəticəsidir ki, insan riza məqamına gəlir çatır. Biz niyə? Gözü tox adamdır, iffətli adam gözü toxdur. Ona görə də hər nə olsa razı olur. Az göz adam imtinad eləyəndə gözü qalır onun yanında, amma olsaydı, yesəydim, yaxşı olardı. Allah bizə başa salır ki, gözün gördüyün şeylərə biraz naz elə. Hamısı sənin üçün yaradılıb, gəlib düşəcək ayağının altına, biraz naz elə, gözü tox ol, iffət budur.
Bəzi adamlar var, imtina edir, amma acıq qalır içində ki, niyə qoymur Allah? Bu acığı içində qalır. O acıq bizi sonra nə oyunlar çıxardır insanın həyatında. O acıq aqressiya doğurur. İffətsiz adamın, şəxsiyyətsiz adamın dinə əməl eləməsi çox təhlükəlidir. Çox-çox təhlükəlidir. O dosta qarşı hədd tanımır, o dosta şücaətini göstərir, o hər bir şeyi özünə məqbul bilir. Çünki şəxsiyyətində bir rəzillik var, bir alçaqlıq var. O qadağalara riayət eləyir, amma alçaqlığını həll eləyə bilmir. Onun içində o qadağalara riayət eləməyin nəticəsində bir qəzəb toplanır ki, bir gün partlayır kiməsə qarşı. Heç vaxt qəzəbin ünvanı da düz deyil. Bilmir qəzəbini harada sərf eləsin. Bilmir, o zəif insandır, aciz insandır. Əsas odur ki, insan şəxsiyyətini qorusun, günah deləsə, içində bir, necə deyim o, Səviyyə saxlamaq mı deyim, izzət, şəxsiyyət saxlamaq olsun ki, yəni indi büdürəmək başqa şeydir, bir də var üstünə hərisçəsinə qasasan günahın, aşağı dərəcəli meyllərin. İffətli adam həmişə şaddır, çünki itirəcək bir şey yoxdur. İtki hesab etmir özü üçün. Ümumiyyətlə, dinin bir qızıl qaydası var ki, hər şeyi çalış ki, içdən həll eləyəsən, kənardan yox. İffətli adam şaddır. Bəzən dilləri, nə üçünsə olursa olsun, əsas güləsən, səhv sözdür bu. Bəli, deyiblər, hərdən bir-birinizin könülü şad eləyin, bir anekdot danışın, bir nə bilim mən, lətifə danışın. Amma bunun üçün nə üçündür? Müvəqqəti təskinliyi üçündür. Adam var, çox dərddidir, dərdini tənzimləyə bilmir. Deyir, möminlər, gedin ona bir zarafatdan, bir şeydən danışın, bir qədər təskinni verin ona, bir qədər sakitləş, ağrı kəsici kimi. Amma köklü həlli deyil. Bir adam var, mahnı səsi gələn kimi oynayır. Onun üçündür ki, içində bir qəm var ya əslində. Çox şad olan adam əl qaldırıb oynamağa ehtiyacı olmaz. Fikir vermişsiniz, gəlinlər qabaq ağır oturardı, indi yox da. İndi hamıdan birinci o düşür meydana. Gəlinin bir ağırlığı olardı. Mənası bir üstünə deyir də, mən, elə şadlıq mənim üçündür də, bu mənim toy günümdür. Sizin ehtiyacınız var mənə görə qol qaldırasınız. Mən də qol qaldırmaqla sevinməyə ehtiyacım yoxdur. Mən elə içdən sevinirəm ki, bir ailə sahibi oluram. Bir ağırlıq var idi. Din deyəndə ki, o şadlıq möminlərə bu şəkildə deyir ki, hər gələn səs, hər tərəfə meyllənib oynayasan, oxuyasan, bu deyil şadlığın qaynağı. Şadlığın qaynağı içdən gəlməlidir. İçəridən gəlir şadlıq, sevinç. Əl-fəzailu ərbəətu əcnas, ələl-əsəlam buyurur. Buyurur, fəzilətlər dörddür. Sözümü bitirirəm. Fəzilətlər dörddür. Bir, hikmət, iki, ədalət, üç, qüvvət, dörddə iffət. Dörd fəzilətdən başqa fəzilətlər doğur. Ona görə əleyhissalam buyurur ki, Ənfusuhum afifə. Başqa hədisdə buyurur ki, Dəlilu qeyrətir racul iffətu. Deyir, kişinin qeyrətinin dəlili onun iffətdə olmasıdır. İffətdə adam qeyrətini qoruyar. Başqalarının qeyrətini və öz qeyrətini. Hamıya qeyrətlə yanaşır. Sözümün nəticəsi, Allah peyğəmbər göndərir 124 min dənə. 124 min nəfər peyğəmbər insanlara tərəf göndərir. Ged onlara dinən ki, mənim üçün çox dəyərlisiz, dəyər özü, şəxsiyyət özü qoruyun. Və salam. Allah peyğəmbərlərinə bu mesajı bizə çatdırır ki, mənim bəndələrimə de ki, onları öz ruhumdan üfürmüşəm, öz ruhumdan yaratmışam. Onlar mənim üçün çox dəyərlidir, dəyərlərini ucuz satmasınlar. Peyğəmbərlərin sözünün xülasəsi budur. Namaz qıl. Namazın mənası budur ki, mənə əyil, başqasına əyilmə. Oruç tutmaqda bir gözü toxluğu var, bir səviyyə var. Hər bir dinin hökmündə tərcümə eləyə bir cümlə ilə, dini bir cümlə ilə müxtəlif şəkillərdə ifadə etmək olur. Bir cümlə ilə.
müxtəlif şəkillərdə bir cümlə seçib dini bütün ifadə etmək olar. Bu cümlə də ki, bugünkü mövzumuz uyğundur. Dinin cümləsi budur. Bütün Quran ayələrini, hədisləri topla bir yerə, Allah elçilərini göndərir ki, ged onlara de ki, siz dəyərlisiz, səviyyəlisiz və öz dəyərinizi, səviyyənizi qoruyun. Cənnət də səviyyəli və özünə qiymət verən adamların yeridir. Cəhənnəm zəlil, rəzil, alçaq insanların yeridir. Siz cənnətə layiqsiz, çünki siz dəyərlisiz, qiymətlisiz, sizi mən yaratmışam, yaratdıqlarımın başının tacısız, öz statusu qoruyun, özünüzü dəyərdən salmayın. Dinin tərcüməsi bundan ibarətdir. Bu kəlamının, Həzrət Əlinin tərcüməsini bitirdi. İnşallah Allah ömür versə, gələn cümə növbəti kəlamını Həzrət Əlinin həmmam xütbəsinin davamını təhlil edərik. Allah bizə ömür versin ki, bu xütbəni başa çatdıra bilək. Bizdən yadigar qalsın gələcək nəsillərə bu xütbənin təfsiri. Çünki burada çox faydalı nəsihətlərdir. Nəsihət də demək olmaz, vəsiflərdir ki, bütün insanlar üçün faydalıdır və dəyərli insanların xüsusiyyətləri bu xütbədə özünü göstərir. Əudu billahi minəşşeytanirracim, bismillahirrahmanirrahim, inna i'atayna kəlkəvthara fəsallili rabbikə vənxar, inna şənəəkə huvəl əbtər, sadəqəllahu l-aliyyul-azim.